İşçi məzuniyyətdə olduğu müddətdə onun iş yeri, vəzifəsi və əmək məcəlləsində nəzərdə tutulmuş hallarda sonuncu əmək haqqından az olmamaq şərti ilə orta əmək haqqı saxlanılır. Sonuncu əmək haqqı dedikdə, işçinin məzuniyyətə getdiyi vaxtda qüvvədə olan əmək müqaviləsində müəyyən edilmiş əmək haqqı başa düşülməlidir. Məzuniyyət vaxtı üçün ödənilən orta əmək haqqı onun hansı iş ili üçün verilməsindən asılı olmayaraq, məzuniyyətin verildiyi aydan əvvəlki 12 təqvim ayının orta əmək haqqına əsasən müəyyən edilir. Məzuniyyət vaxtı üçün orta əmək haqqı hesablanarkən, qismən ödənişli sosial məzuniyyətdə və ya işçinin təşəbbüsü olmadan ödənişsiz məzuniyyətdə olması, eləcə də işçinin təqsiri olmadan boş dayanma səbəblərindən işlənilməyən və ya tam işlənilməyən aylar yaxın tam işlənilən təqvim ayları ilə əvəz olunur. Məzuniyyət günlərinin əmək haqqını müəyyən etməkdən ötürü məzuniyyətdən əvvəlki 12 təqvim ayının əmək haqqının cəmlənmiş məbləğini 12-yə bölməklə orta aylıq əmək haqqının məbləği tapılır və alınan məbləği ayın təqvim günlərinin orta illik miqdarına, yəni 30.4-ə bölmək yolu ilə bir günlük əmək haqqının məbləği müəyyən edilir. Bu qayda ilə müəyyən edilmiş bir günlük əmək haqqının məbləği məzuniyyətin müddətinin təqvim günlərinin sayına vurulur. Bu qayda ilə hesablanmış müvafiq ay üzrə məzuniyyət haqqı həmin məzuniyyət günlərinin təsadüf etdiyi iş günləri üzrə əmək haqqı ilə müqayisə edilir. Bu halda məzuniyyət haqqı işçinin sonuncu əmək haqqından çox olduğu halda məzuniyyət haqqı, az olduğu halda sonuncu əmək haqqının ödənilməsi təmin edilir. Əmək hüquqlarınızı öyrənin və tələb edin.